Kahramanmaraş bölgəsində meşə yanğınlarını söndürmək üçün Türkiyənin Rusiyadan icarəyə götürdüyü B-200 amfibiya təyyarəsi qəzaya uğrayıb. Rusiyanın Ankaradakı səfirliyi faktı təsdiqləyib. Qəza nəticəsində təyyarənin göyərtəsində olan 5 Rusiya hərbiçisi, 3 Türkiyə nümayəndəsi həyatını itirib. Yanğının söndürülməsinə başlandıqdan sonra təyyarə ilə əlaqə kəsilib, layner su götürdükdən sonra istənilən hündürlüyü yığa bilməyib və Adana yaxınlığında eniş edərkən qayalara çırpılıb. Hadisənin səbəblərini öyrənmək üçün Müdafiə Nazirliyinin komissiyası, habelə Rusiya səfirliyinin əməkdaşları qəza yerinə yollanıb. Faktla bağlı araşdırma aparılır.